Bakının ümum təhsil müəssisələrində tədrisi digər dildə aparılan bölmələr üzrə məktəbə hazırlıq qruplarına cəlb edilməyən uşaqların birinci sinifə qəbulu üçün onlayn müsahibələr davam edir. Bakı şəhəri üzrə təhsil idarəsindən verilən məlumata görə, valideynlərə onlayn və ya ənənəvi müsahibə formasını seçmək imkanı yaradılsa da, təsadüfi deyil ki, valideynlər daha çox onlayn müsahibələrə üstünlük verirlər. Mövcud vəziyyətdən irəli gələn tələblərə uyğun olaraq, onlayn müsahibələrin keçirilməsi, valideynin və uşaqların rahatlığının təmin olunmasına, əlavə vaxt itkisinin qarşısını almasına xidmət edir. İlkin müşahidələr onu deməyə əsas verir ki, uşaqlar öz ailə üzvlərinin yanında, ev mühitində özlərini daha sərbəst istifadə etməyə bacarır. Odur ki, onlayn müsahibələrdə uğur qazanmış uşaqların nisbət göstəricisi daha yüksəkdir. Onlayn müsahibələr valideyn və uşaqlara psixoloji cəhətdən müsbət təsir göstərir. Uşaqların şifahi nitq bacarıqlarının qiymətləndirməsi ilə bağlı mərhələni daha rahat adlamağa zəmin yaradır. Bununla bağlı valideynlərin şəxsi kabinetində müvafiq təlimatlar yerləşdirilib. Odur ki, ənənəvi müsahibəyə yazılmış valideynlərə şəxsi kabinetdəki əlaqə bölməsinə yazılaraq və yaxud da elektron sistemdə seçimlərini dəyişərək onlayn müsahibə formasını seçmə imkanı yaradılıb. Qeyd edək ki, son illər təhsil sahəsində göstərilən elektron xidmətlərin sırası kifayət qədər genişləndirilib və bu proses səmərəli şəkildə davam etdirilir.